Bu lift şəklidir, sirdə deyilir. Mən bir mərtəbə çıxmaq üçün liftdən istifadə edəndə özümü günahkar hiss edirəm. Ona görə də liftdən çıxanda yalandan axsayıram. Bu, piramidada olan açıqçalardan biridir. Son 10 ildə dünyanın hər tərəfində naməlum adamlar öz sirlərini Vaşinqton yaxınlığında yerləşən Maryland ştatının Germantown şəhərində yaşayan Frank Werner ilə bölüşürlər. Onlar bunu açıqca vasitəsilə edirlər və bu Post Secret adlanan layihənin bir hissəsidir. Post Secret incəsənət layihəsidir. Mən buna 10 il əvvəl başlamışam. Dünyanın hər yerindən tanımadığım insanları özlərinin ən gizli, heç kimlə bölüşmədikləri və gerçək sirlərini mənə açıqca vasitəsilə yazmalarına çağırmışam. Və onlardan bunu anonim şəkildə evimə postla göndərmələrini istəmişəm. Frank hazırda 1 milyondan çox sirrə sahibdir. Bu sadəcə açıqca vasitəsilə deyil. E-mail və cisim vasitəsilə də gəlib. Hər bazar günü Frank 10 sirri seçərək Post Secret web saytına yerləşdirir. Hər gün qəbul edilən məxfi düşüncə Frank üçün yeni kəşfdir və o bunu insanların həyatına nəzər salmaq kimi görür. Mən sizə qadağan olunmuş şəhərimə daxil olmağa icazə verəcəyəm. Mən bunu birinin özündə güc toplayıb qəlbini duyğusal etməsi kimi görürəm. Layihənin məqsədi insanlar üçün sirlərini bölüşəcək təhlükəsiz məkan yaratmaqdır. Mən öz sirlərimlə həyatda əziyyət çəkirdim. Təhlükəsiz məkan qurub, başqalarının öz sirlərini mənimlə mühakiməsiz məxfi bölüşməsi. Düşünürəm ki, bu məkana onların ehtiyac hiss etdikləri qədər mənim də ehtiyacım var. Frank topladığı sirlərin çoxuna 6 kitabda çap edib. Bəs öz sirləri? Hər kitabda özünün bir sirri də var. Pastalyon Eric Perry son 3 ildə minlərlə açıqca paylayıb. Frank mənə öz kitablarından ikisini verib. Mən onların hamısını oxumuşam. Mənim ailəm də onları gözdən keçirib. Kitab qiyamətdir. Layihə Frankın sirri olub. Onun xanımı birinci kitab çap olunmayana dək bundan xəbər tutmayıb. The publisher actually called me and Kitabı çap edən mənə zəng elədi və dedi ki, evin ünvanı kitabda olacaq. Mən yox dedim, o isə hə dedi. Bu müqavilədə yazılıb və mən yox, ola bilməz dedim. Bu mənim üçün həqiqətən də xoş deyildi. Sirlər insanın hisslərinə təsir edir. Onlardan bəziləri hətta intihar etmək haqqdadır. Bəziləri isə insana kömək edəcək dərəcədə. Frank və Post Secret icması intiharların qarşısını almaq üçün 1 milyon dollar vəsait toplayıblar. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.